Macaristanın başnaziri Viktor Orbana dövlət bayrağı meydanı haqqında ətraflı məlumat verildi. Bildirildi ki, 2007-ci il noyabrın 17-sində Prezident İlham Əliyev Bakıda dövlət bayrağı meydanının yaradılması barədə sərəncam imzalayıb. Elə həmin ilin dekabr ayının 30-unda paytaxtın Bayıl qəsəbəsində dövlət bayrağı meydanının təməli qoyulub. 2010-cu il sentyabrın 1-də isə Prezident İlham Əliyevin iştirakı ilə meydanın təntənəli açılış mərasimi olub. İnşa olunan dayağın hündürlüyü 162 metr, bayrağın eni isə 35 metr, uzunluğu da 70 metrdir. Bildirildi ki, Guinness Dünya Rekordları Təşkilatı 2010-cu il mayın 29-unda Azərbaycan dövlət bayrağı dirəyinin dünyada ən hündür bayraq dirəyi olduğunu təsdiq edib. Macaristanın başnaziri Viktor Orbana xatirə hədiyyələri təqdim olundu. Sonda Viktor Orbana Eurovision 2012 mahnı müsabiqəsinin keçirildiyi Bakı Crystal Hall barədə ətraflı məlumat verildi.